Herkese salamlayıram, adım Nigardır. Bugün benim çok sevdiğim, hürmet ettiğim, değer verdiğim Səbuhi müəllim üçün, Səbuhi Rəhimli üçün olduqca önemli bir gündür. Çünkü onun YouTube kanalının izleyici sayı 100 milyona çatıb. Arzu edirəm ki, izleyicilerinizin sayı 1 milyona çatsın ve onu da ötüb geçsin. Kiçik yaşlarımdan beri sizin oxuyucunuzam ve engin bilgilerinizi etibar ettiğim, güvendiğim için kanalınız ilk yaranan günlerden itibaren ben de abunəçilerinizin sırasındaydım. Və kanalınızda ruhuma xitab edən və mənim maraq çərçivəmdə olan videolar sırasında təbii ki gündəlik bürclər, bürclərin xarakteri, xüsusiyyətləri və bir də Peyğəmbərimiz barədə hazırladığınız video materiallardır. Və demək istəyirəm ki, Azərbaycan kimi bir ölkədə insanlar üçün lüzumlu bilgiləri özündə ehtiva edən bir kanalı böyütmək, inkişaf etdirmək olduqca çətin və məşəqqətli işdir. Bu yolda sizə səbir və təmkin arzulayıram. Və bugünün şərəfinə mən çox sevdiyim Mübariz Tağıyevdən xatirə mahnısından kiçik bir parçanı səsləndirmək istəyirəm. Xoş dinləmələr. Əlim, əlimdən uzaq, səsim səsinə yetmir. Dərd çəkib qurtarmır məndən, bu zülmət nədir, nədir? Ay aman, nə qədər sərt olsa dalga. Təbrik edirəm və uğurlar arzulayıram Səbuhi müəllim.